Azerbaycan'da 4.4 ve 6 magnitudo gücünde ardıcıl 2 zelzele baş verib. Respublika Seismoloji Xidmət Mərkəzinin ilkin məlumatlarına əsasən yerli vaxtla saat 23.19'da Pirqulu stansiyasından 7 km cənubda Ağsu ərazisində zəlzələ qeydə alınıb. Zəlzələ episentrdə 5 bala yaxın, ətraf rayonlarda 4-3 bala qədər hiss olunub. Ardıcıl yerli vaxtla saat 23.31'də Pirqulu stansiyasından 11 km cənub-qərbdə İsmaili ərazisində ikinci zəlzələ qeydə alınıb. Zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5.3 bala qədər hiss olunub. Şamaxı rayonunda zəlzələ nəticəsində bir neçə fərdi evin hasarı uçub. Dağıntılar zamanı 3 nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Fövqəladə Hallar Nazirliyi yeraltı təkanlar nəticəsində dəymiş ziyanla bağlı araşdırmalara başlayıb. Gəlin market açılanda tam dağılmış vəziyyətdə gördük. Tavan üçün gəlib yerə, bütün şişə qablar sınıb, spirtli içkilər sınıb. Tam ziyan dəyib, 60.000-70.000 civarında ziyan dəyib. Valla dəhşət dərəcədə zəlzələ vurdu, dəhşət dərəcədə. Ön daşları uçdu, töküldü, şarhaşar. Gücünün qaçdıq bayrə, valla müsibət, ey müsibət. Əvvəl lüstürlər getdi, elə bildim ki, yer silkələndi, bildim. Bir də təzədən heç iki dağa keçmədi. Dədəvay bir də gördü, kompüter təpəsi üstə gəldi yerə. Yatmışdıq elə zəlzəl olanda qaçdıq, pləkənlə yıxıldı. Xəstələr ən çox şəkərin qalxması, təzyiqin yuxarı qalxması ilə əlaqədar ürəyin işəmi xəstələri bir də bir 5 xəstədə epilepsiya ilə bağlı müraciət eləmişdir. Ona yaxın həkim var. Bir də skorda, təcili yardımda 6 briqada yaratmışıq. Kəndlərimizdə 34 məntəqəni aktiv vəziyyətə gətirmişik.